Salam dostlar, necəsiniz? İnşallah yaxşısınız. Bugün 26-sı apreldir. Saat 5-ə qalıb. Saat 5-ə qalıbdır. Hava yer sudur. Demək ki, yağış yağıbdır. Hava soyuqdur. Pəncərəni açdım ki, qoğallar soysun. Başımda yaşdı. Dedim, yox, lütfü sən bağlayım pəncərəni. Hava belə ürək açıcı deyil. Heç vəbşə ürək açıcı deyil. Bilmirəm, sevinim yoxsa kədərlənim ki, bu dinlikdən tez durmuşam. Durmuşam, dindiş yatmışam ki. Və bu da bizim bağlamalarımız. Əslində 20 dənə olmalıdır, birini artıq qoydum. Birini artıq qoydum, qoy ürəkli yesinlər. Qoğalları da ki, indi listdən boşaltdım. Qazana soyusun ki, 20 dənə də qoğaldan götürüm. Baxlavama da ki, qızlar hansınsa bir için göstərərdim. Baxın, şərbət üstündə. Niyəsə üst qapağı aralanır, amma olsun, ziyanı yoxdur. Qəşəng, gətirin birinci çayla içim. Yumuşaqdır. Bol ədviyyatlı baxlavalar. Bunlar qızlar. 5 tamamda. 5 tamamda getdim, uzandım ki, heç olmasa 15 dəqiqə yatım. Bu dilikdə qoşmuşdum. Bu dinik çalır, dura bilmirəm. Bu dinik çalır, dura bilmirəm. Nə yaxşı ki, Ləliş yatmamışdı. 25 dəqiqə işləyib. Deyir ki, mam, dur da уже. 25 dəqiqə işləyib. Dur. Cücünüm durdum, inanırsınız. Kakras çöldə yağış var başıma. Papaq taxacam. Gedim tez saçımı darayım. Avtobusun gəlməyinə 2 dəqiqə var. Ləliş sağ olsun, kömək elədi. Cüc bir təhər yığdıq bura. Tələsik. İnşallah çatarım. Bilirsiniz nədən ehtiyat eləyirəm? Lap altdan tortu qoymuşam. Üstündən də isti qoğalları. Əriməsə yaxşıdır. 5:58-dir. Adətən burada 6 tamamda avtobus gedir. Başqaları qaçdılar astanovkaya, mən qaça bilmirəm. Gedim, inşallah çatdırarım özümü. Çatdırdım özümü. Hava çox bərbad. Havaya baxın da. Qaça-qaça gəldim, deyən ləhləyirəm. Qızlar, 2-ci avtobusdan da düşdüm. Buradan hardasa bir astanovka peşkom getmək lazımdır. Gedən kimi tortu falan qoyacağım xaladenikə. Bir yağışımız çatmırdı, yağış da yağdı, tam oldu. Qızlar, deməli tez kompüteri qoşdum. Poçta baxdım. Yazılıb ki, 5:30-da gəlməlidir maşın. Mən də fikirləşmişdim ki, dünəndən gedərəm, eləyərəm. Saçım quruyub ha. Prosta ilişir hər yerə. Gedən kimi xaladeniki boşaldaram, çünki mal gəlməlidir. Xaladenikləri boşaltmaq lazımdır. Tökülürüm. Da bugün yağışdır. Bilsəydim bugün yağışdır, zontik götürərdim. Buralar hər yeri palçıq olacaq. Həm quru şipər batıracaq, həm də camaat. Həm quru şipər batıracaq yeri, həm də camaat.
Qıza yazdım ki, hər şeyi hazırlamışam. Hər şey hazırdır. İnanmıram o bura gələ. Böyle başa düşdüm ki, evdən çöl çıxmır. Yəqin ki, mən işdən sonra aparacam Meteorun yanına. Özümüzü rahatladığımıza göre tortu çıkaracaq. Vay, bu nədir? Bu paxlavadır. Bunu elə belə qoyacam üstünə. Şərbət axmayırsa. Bu da qoğallardır. Bu da istidir, belə qoyacam. Və tort. Tortun üstü istidir. Çıxardım, qoyum xaldenikə. Bu bir xaladinlik. Bu da iki xaladinlik. Vay dədə, bu da doludur. Çox mal gələcək ya. Saat 7:26'dır. Mal gəldi. Gəldim qapı açmağa. Mən dedim də, yağış yağdısa bütün yer eləcən kir olacaq. Buranı qəşəkcə kirətdilər, gəyək yuyum. Deməli, qızlar 3 dənə qoğalı duzda eləmişdim. Götürə bilmirəm əlimə. Vod. Bayaqdan stolun üstündə qalıbdı, paketsiz. Mən dedim şeydir, layları bilinməz. Çünki mən lənc işləyirdim də. Dedim ona kimi xəmir gələr, bulku kimi olar yəqin. Amma yox, çox gözəldir, layları bilinir. Çox qəşəng, üstü xırtıldıdır, içi yumuşaqdır. Birini özümü götürdüm, ikisini Ləlişə saxladım, Ləliş xoşlayır. İndi dedim, bir dadına baxım da pişirdiyimin. Verəndə heç olmasa utanmayım. Çox gözəldir, çox yaxşıdır, çox ləzzətlidir. Deyirəm ki, saat 7-dən qıza yazmışam ki, bu günə danışmışdıq da bişintiləri. Mən soruşdum ki, ayın 26-sı eləyə bilərəm, gətirə bilərəm və yaxud da 29-30-u, hansı tarix istəyirsiniz, o deyir ki, 26-sı. Şimdi yazmışam ki, 26-sıdır, bu gün yazmışam ki, bişintilər artıq hazırdır. Setdə deyil, vəbşə oxumur, heç oxumur. Yəqin onda WhatsApp VPN-ləndir, VPN-ə də qoşulmayıbdır. Neyini bağlayanda bugün abeddə yerləri silmədim. Yerləri siləndən sonra zəng eləyərəm. Saat 4-ün yarısıdır. Bütün jurnalları yazdım, hər şeyi saydım, hər şey düpedüzdür. Gətirim indi yerləri yuyum. Buna bax da. Gətirim yerləri yuyum. Ondan sonra stolların üstünü siləsiyəm elə. Staleşnitsaları. Ondan sonra gedim sifarişi verim. Sifariş edən qızla danışdıq. Mənə deyir, gəl qonağım ol. Çörək deyir, çörək pişirirdim bütün günü. Ona görə telefonu oynatmamışam. Görməmişəm yazdığını. Mən də dedim ki, buradan hələ çıxıb Katyanın yanına getməliyəm. Katya xahiş edib ki, gəlim yanında oturum onun. Neynək Katyadır da. Siz deyin, onu qırmaq olarmı? Saat 4 tamamdır və mən artıq çıxıram buradan. Yerləri də yudum qəşək. Hər şey səliqəyə saldım. 5 fişimi götürüb çıxıram. Çöldə yağış yağır, tərs kimi. Mənim də papağım kapşonum yoxdur. Avtobus 7 dəqiqə sonra gələcək. Ya da peşqom 11 dəqiqəlik yol. Saat 5'te uy.
Yolunur saçım saat 5'te gəldik, çatdıq evə. Mən istanmışım. Gedim bir əynimi dəyişim, bəzənim, düzənim. Sonra gedim Katyanı təbrik edeyim. Pay padarkası işlədi, gizlətmişəm. 1-2 min də pul götürərəm, gedərəm. Mən qızlar saat 7'də işləyib çıxdım. Bir dənə cins şallar əynimə gəlmir. Heç birinin yaxası bağlanmır. Bu qədər də kökəlmək olar. Məcburən belli rezinli şalvarlar giyinirəm. Özümlə zontik götürdüm çünki məncə yağış yenə yağacaq. Bu səfər də Ləlişin ad gününə aldığım kostyumu giyindim. Deməli, yağış onsuz da yağır. Tiskinləyir dillər, nə dillər ondandır. Bir yəni buludlara baxın. Məncə bütün gecəni yağış yağacaq. Bu yanda göstərim. Yağacaq məncə. Saat 7'nin yarısıdır. 7'nin yarısıdır. Və mən də gəldim pekarniyə. Katya mən gözləyir. Stol nakrywać eləyibdi. Buna bax. Saat 8'e qalıb 20 dəqiqə çıxdım işdən, gedirəm evə. Səmanın rənginə. Hal-hazırda yağış yağır. Adətən maşınların işığında görsənir. İmkan versəz mən yol keçərdim. Ama öyle de bilinmir. Yağışın yağmağı. Bulutların rengine bakın. Ay. Başka vaxt mavi, çəhrayı, hər renk olur indi. Tünd boz renkdə. Çox oturmadım qızlarla. Dedim uşaqlar evdə təkdir. Ona görə qaçdım gəldim. Salondakı qızlarla oturub yeyib içirdilər. Qızlar baxın. Kızlar bakın ne sipariş vermişim Wildberries'ten. Bu bizim mağazada bahadır. Biri 300 neçədir səhv salmamsa. Buraya yazıb ki, ailəlikcə bu işlə məşğuluq. Ailəlikcə upakovka eləyirik. Əgər nəsə nitoda defekt varsa bizə yazın chatda və biz bu defekti düzəldərik. Deməli, bu bizim mağazada 300 rubuldur bir dənəsi. Mən bunu Wildberries'ten sipariş verdim. Deyəsən ikisinə 200 nə qədərsə verdim ya ikisinə 300 mü verdim bilmirəm. Burada 2 dənədir. Sadəcə skoçla yapışıqdır bir-birinə. İşte bu upakovka eləmək üçün rahat. Çox ucuz başa gəldi mənə. Mağazadan alsaydım harca 200-300 rubl artıq pul verəcəkdim. İnşallah bundan qəşəng börəklər, türk paxlaları, nə bilim pişirərik. Razı qalsaq. Hər dəfə mağazadan sipariş edir.
var versən sifariş edirəm. Artikulunda yazaram. Siz də sifariş vermək istəsəz sifariş verəsiniz. Sadəcə çıxardıb içinə baxmaq istəyirəm. Görüm nə boydadır, nə uzunluqdadır, nə qalınlıqdadır. Mağazada rolon kimi olur, rolet kimi. Onlar tez cırılır. Onlar bir də görsən yaş olur. Bu yazılıb ki 18-23 listi. Qramı 460 qramdır. Bunun üçbucaq, üçgən olanları da var. Və bu formada olan da var. Mən fikirləşdim ki, üçgən mən neynirəm? Bu yaxşıdır. Elə bir kağızdır. Elə bir ki, kalka kağızıdır. Özü cırığı da yoxdur gördüyünüz kimi. Nə gözəl. Mən bundan sonra ancaq elə bunu zakaz eləyərəm. Çox gözəldir qızlar, baxın. Ürəyini istəyən türk baxlavası. Qozlu, fıstıqlı, nə bilim, nə ürəyini istəyir. Yekədir həm də. Qəşəng. Mən bundan alaram bundan sonra. Yəni, dondurucuda da saxlanması şey deyil. Otaq temperaturunda da saxlamaq olur. Çox gözəldir. Məmnun qaldım. Yəni, ilk görünüşdən xoşuma gəldi. Hələ dadını bilmirəm. İlk görünüşü super. Deməli, Ləliş 2 gündür bulk istəyir. Dünən, bugün. Dünən mən bütün günü zakaz pişirdim deyən heç vaxtım olmadı. Bugün də dedim gətirəliyim. Dedi ki, özüm ölmək istəyirəm. Amma çəkməyə qoymadı da. İndi qoyub ki, köpsün. Xəmir köpsün. Bir saatdan sonra gələcək baxmağa. Görək nə olub. Qəşəngcə şişib. Слышишь? Deməli qızlar, bugün 27 apreldir, səhər saat 5-dir. Yuxudan durmuşam ki, gedim pekarniyə. Və dünən mən artıq gözləyib dözə bilmədim. Ləlişin bulkilərinin pişməyini. Elə getdim, başımı sıxdım, yatdım. Çünki bir gecəni yatmamışdım. Dedim, səhər bulkinin son halını çəkərəm. Və bu gördüyüm mənzərə məni şoka saldı. Hələ də çöldə qar yağır, özdə güclü külək var. Bilmirəm, görürsünüz siz yoxsa yox. Güclü külək var. Gerək tezdən qış paltolarını çıxardıq. Və bu da Ləlişimin bulkilərdən son halı. Spışqan qoşum. Bunlar sadədir. Bunlar pişmiş quşanka ilədir. Hətta bunlar da üstünü qayçı ilə kəsmişik belə. Buradan çıxıb quşankalar. Bunlar isə ürək bulkiləri idi. Darçınlı. Niyəsə pişməmişdən qala forması qəşəng ürək idi. Pişəndən sonra dəyişir forması. Mən neçə gündür deyir ki, mam yumşaq bulk istəyirəm. Ladna, belə alındı. Mən pişirərəm. Gedim 2 gün pekarniyada işləyim. Ondan sonra pişirərəm. Hətta sizə göstərim qızlar. Yumşaqdır. Altı da çox gözəl bişib. Mənim reseptimlə bişiribdir. Sadəcə mən o reseptdə yaş maya istifadə eləmişəm. Burada amma quru maya ilə pişirmişik. Mənim kontrolümlə pişiribdir. Malades.